Sən bu sözlərimi saxla yadında. Atana layiqli övlad ol oğlum. Pislikdən uzaq ol, pis işdən çəkin. Yaxşı əməlinlə baş ad ol oğlum. Güvənmə dünyaya, nə də malına. Məzlumun, acizin yetiş halına. Gözləmə İsrafil suru çalına. Haqqın körpüsü ol, sirat ol oğlum. Namuslu, qeyrətli, həyalı ol sən. Namərdin, alçağın, zavalı ol sən. Təhsilli, bilikli, ziyalı ol sən. Elm öyrənməyə inad ol oğlum. Ataya, anaya, qohuma, dosta, hər zaman yer saxla gözünün üstə. Eşitsən qohumun, ya qonşun xəssə, xəssə çöhrəsinə həyat ol oğlum. Nəyi bilmirsən, axtar, bil, öyrən. Bir vaxt gərək olar, bacar dil öyrən. Nəyi öyrənirsən, mükəmməl öyrən. Fərq etməz, alim ya, xarrat ol oğlum. İtirmə etibar, nə də inancı. Sənə deməsinlər, biviz, yalancı. Halal zəhmət ilə, qazan qazancı. Haram tikələrdən, sən yad ol oğlum. Şair Furqaniyəm, saçlarım bəyaz. Qış gəlib ömrümə, ötüb keçib yaz. Oğul, bu dünya var, heç kimə qalmaz. Allahı, haqqı sev, sev, şad ol oğlum. Oğul, bu dünya var, heç kimə qalmaz. Allahı, haqqı sev, sev, şad ol oğlum.